Bir neçə gündür Bakı başqa bir məsələ ilə də çalxalanır. Məktəblərdən birində böyük sinif şagirdləri güya aşağı sinif şagirdlərinə qarşı qeyri-etik hərəkətlər ediblər. Ve bununla da bağlı çox məlumatlar yayıldı, biz bunu gördük. Bugün demək, bu məsələ daha da şaxələndi, daha da demək, çox müzakirə olundu. Həmin o məktəbdə müzakirə də olundu, orada toplantı olundu, keçirildi və valideynlərlə görüş oldu. Təbii ki, məktəbin direktoru da orada açıqlamalarla çıxış etdi. Demək, istəyirəm birinci həmin o açıqlamanı, məktəbin direktorunun açıqlamasını alaq. Daha sonra həmin bu məsələnin məğzini danışacaq. Dəvət olunmuş valideynlər həm şikayətçi, həm qarşı tərəflə söhbətlər apardı ayrı-ayrılıqda və belə deyək, ittiham ediləcək bir məqam olurdu. Lakin burada məsələ bundan ibarətdir ki, 7-ci sinif şagirdlərinin telefonlarında onların yaş həddinə uyğun olmayan internetdən köçürülmüş müəyyən videolar olub, qeyri-etik dialoglar olub və bununla bağlı məktəbdə dərsdən sonra əlavə məşğələ zamanı 7-ci və 2-ci sinifin birlikdə qaldığı zaman yəqin ki, onları bölüşüblər. Amma o qeyri-etik videolar və söhbətlərin olmaması üçün və 7-ci sinif şagirdlərinin təhlükəsizliyini təmin etmək üçün o valideynlərə məktəbin yer dəyişməsi tövsiyə olunub. Hazırda mən sistemi görmürəm. Son iki gündə, mən dediyim kimi 5-ci gündən sonra o məktəbə gəlməyib və bugünkü gündə onun yer dəyişmə edib etməyəcəyini mən görmürəm məktəb rəhbəri olaraq. Çünki sistem hazırda bağlıdır. İkinci sinifdə oxuyan uşağın psixoloji durumu normaldır. Yəni, nə mənada normaldır? Çox belə pozitiv uşaqdır. Zərər çəkən uşaq məktəbdədir, bir gün dünən olmayıb. O da nənəsi bildirdi ki, qızdırması var ona görə. Demək, xəbər əslində necə yayılmışdı? Tamamilə qorxunç bir ifadələrlə yayılmışdı ki, bəs həmin o məktəbdə böyük sinif şagirdləri balaca sinif şagirdlərinə qarşı, nəsə şagirdinə qarşı, nəsə qeyri-etik, ədəbdən ərkandan kənar hərəkətlər ediblər. Amma ələk-vələ elədik bütün medianı, biz heç yerdə ümumiyyətlə valideynin açıqlamasını görmədik. Bu balaca aşağı sinifdə oxuyan şagirdin açıqlamasını görmədik. Sadəcə olaraq bir müəllim, demək, həmin şagirdin valideynin adından kimsə material yayıb. Əslində bu da nə jurnalistikaya, nə də ki, ümumiyyətlə etikaya uyğun deyil. Kim şikayəti varsa gələcək, üzü açıq onu qeyd edəcək. Sözdən sözə filan kəs dedi ki, belə bir şey olub. Yəni, jurnalistikada belə bir şey var. İstinad eləyə bilmirsən hansısa mənbəyə, eləməyəcəksən. Bəlli bir qurumlardan bildirdilər, elə şey yoxdur. Kim bildirib? Adı soyadıdır və şikayəti nədir? Bu, insan özü durub öz şikayətini eləməlidir. Elə çıxır ki, olmayan bir hadisədən nəsə böyük bir demək, təşviş yaranıb ki, direktor Gülşən Orucova da deyir ki, bu hərəkətlərin heç biri əslində olmayıb, kameralar açılıb, hər yerə baxılıb, bunlar olmayıb, sadəcə olaraq məşğələdə, demək, məktəbdən, dərsdən sonra məşğələ olub. Mən bilən orada ingilis dili məşğələsi idi və orada 7-ci siniflərlə 2-ci siniflər bir yerdə olub və orada 7-ci sinif şagirdləri qeyri-etik görüntüləri göstəriblər 2-ci sinif şagirdinə.